Mətbəx festivalının rəsmi hissəsindən öncə Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev, Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev, idarə müəssisə və təşkilat rəhbərləri, ictimaiyyət nümayəndələri və qonaqlar, yerli və regional icma nümayəndələrinin, yerli istehsalçıların və turizm sahəsinin peşəkarlarının məhsullarının nümayiş olunduğu sərgi və güşələrlə tanış olublar. Respublikamızın şimal regionu üzrə müxtəlif çeşidli milli mətbəx nümunələri iştirakçıların böyük marağına səbəb olub. Quba, Qusar, Şabran və Xaçmaz rayonundan olan aşbaz və qənnadıcıların dadlı təamlı bişirimləri milli folklor kollektivlərinin ifaları mətbəx festivalına özəl ovqat bəxş edib. Həqiqətən biz Qubalılar çox sevinirik ki, son illər Qubada belə gözəl tədbirlər, belə gözəl festivallar keçirilir. Bugünkü tədbirdə biz Quba şirniyyatını könüllü olaraq Quba Heydər Əliyev mərkəzi çıxarmışdı və Qubanın özünə məxsus şirniyyat növlərini, itib getməkdə olan şirniyyat növlərini biz bugünkü festivalda nümayiş etdiririk. Ona görə də buyurub dada bilərsiniz və Qubaya gələn hər kəsi salamlayırıq və istəyirik ki, Qubadakı gözəllikləri, Qubada gedən iqtisadi inkişafı, quruculuğu hamı görsün. Festivalda mətbəx nümunələri, dadma və məhsul ərazisi və yerli kənd təsərrüfatı məhsullarının satışı adlı zonalar təşkil olunub. Bu zonalarda istehsalçılar və turizm sahəsinin peşəkarları öz məhsullarını satış məqsədi ilə nümayiş etdiriblər. Festival çərçivəsində qastronomik, mədəni, tarixi və əyləncəli proqramların keçiriləcəyi əsas səhnə və uşaqlar üçün isə əyləncə parkı zonası fəaliyyət göstərib. Mən bir kiçik aşbazam, yanımda boş qab qazan, pişirdiyim xörəyin duymaq olmur dadından. Adət ənənələrimizi, milli mətbəximizi təmsil edirik. O cümlədən folklor qruplarımız da burada iştirak edir. Oyunumuz, yəni incəsənətimiz də var. Biz fəxr edirik ki, bizi də sahib bu tədbirlərə dəvət edirlər, biz də məmnuniyyətlə iştirak edib bu tədbirlərdə özümüzü canlandırırıq, dünyaya tanırıq ki, Axsa türklərdə varmış. Festivalın rəsmi hissəsində çıxış edən rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev son dövrlər bu cür tədbirlərin Qubada ənənə halını aldığını və bunun dövlət başçımızın regionların inkişafına diqqət və qayğısının nəticəsi olduğunu bildirib. Hər birimiz tariximizi, mədəniyyətimizi, milli mənəvi dəyərlərimizi, milli mətbəximizi sevməli, yaşatmalı və gələcək nəsillərə ötürməli. Bu baxımdan bugünkü festival çox mühüm əhəmiyyətə malikdir. Mən bir daha bütün qonaqlarımızı və festival iştirakçılarını səmimi qəlbdən salamlayır, festivalın içində əməyi olan hər kəsə təşəkkürümü bildirirəm. Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev isə Mətbəx Festivalının şimal bölgəsi rayonlarında xüsusən Qubada turizm sahəsinin inkişafına müsbət töhfələr verəcəyinə əminliyini ifadə edib. Sir deyir ki, bütövlükdə ölkəmizin, eləcə də ayrı-ayrı regionlarımızın turizm potensialı çox zəngindir. Hər bir regionumuz özünə məxsusluğu ilə seçilir, bir-birindən fərqlənir. Dövlət Turizm Agentliyinin əsas məqsədlərindən biri də regional turizmi inkişaf etdirməkdir. Bu məsələ ölkə rəhbərliyinin daim diqqətindədir. Xaçmaz Regional Mədəniyyət İdarəsinin müdiri Nazim Ağayev Qubanın bu cür önəmli tədbirlərə ev sahibliyi etdiyi üçün razılığını bildirib. Rəsmi hissədən sonra Respublikamızın tanınan müğənnilərinin folklor və rəqs qruplarının ifasında konsert proqramı nümayiş etdirilib. Onu da qeyd edək ki, 2 gün davam edəcək Quba Regional Mətbəx Festivalının son günündə məşhur aşbazlar tərəfindən regional qida sənayesinin aşbaz və mütəxəssisləri üçün master klaslar keçiriləcək.